Bakıda Neftçi və Kiprin Aris komandaları arasında keçirilən UEFA Konferans Ligasının ikinci təsnifat mərhələsinin cavab oyunundan sonra insident baş verib. Qazetas xəbər verir ki, qonaqların bəzi oyunçuları görüş bitən kimi ağqaraların futbolçularına və texniki zonasında yer alan şəxslərə hücum edib. Lakin dərhal bütün komanda üzvləri və məşqçi heyəti meydana daxil olaraq aranı sakitləşdirməyi bacarıb. Qeyd edək ki, Azərbaycan təmsilçisi rəqibini 3-0 hesabı ilə üstələyib. Neftçi Kiprdəki ilk görüşdə 0-2 hesabı ilə udmuşdu. Neftçi 3-cü təsnifat mərhələsində Avstriyanın Rapid klubu ilə üz-üzə gələcək. Bu mərhələnin ilk maçları 4 avqustda, cavab oyunları isə 11 avqustda baş tutacaq.